Hər bir insan rahat, firavan və ən əsası sağlam yaşamaq istəyir. Amma bu, təbii istəkdən ömürlük məhrum, fiziki məhdudiyyətli insanlar da var. Belə insanlar həyatda öz yerlərini tapmaqda, hansısa sənətə yiyələnməkdə, yaxud istedad və peşə bacarıqlarını ifadə etməkdə çətinlik çəkirlər. Fiziki məhdudiyyətlilərin bəziləri bədbin baxsa da, gələcəyə nikminliklə, böyük ümidlərlə baxan gənclər də var. Sujetimizin qəhrəmanı Babək İsmayılov kimi. Əlimi öyrətdim, bu gün böyük sənətə, bir gün əl alsam diləməyim sənə. Nizami Gəncənin sözləri mənim üçün həyatda şua oldu. Hiss elədim, oyandım və hələ getsən də didiyi beynimdə fırlanır. Qəhrəmanımız birinci qrup əlil, Lənkəranın Veravul kənd sakini Babək İsmayılovdur. Hələ uşaq ikən fiziki baxımdan fərqləndiyini görən Babək başa düşür ki, həyatda özünə yer tapmaq üçün çox çalışmalı, güclü və möhkəm olmalıdır. Əli insan o deməlidir ki, cibinə nəsə salıb gedəsin xeyr. Əli də vətənə yetişməlidir, vətən pəlvan olmalıdır. Bir gənc kimi özümü lazımlı hiss etmək istəyirəm. Orta məktəbi yaxşı qiymətlərlə bitirib qarşısına məqsəd qoyan Babək, sağlamlıq imkanları məhdud gənclərin peşə reabilitasiya mərkəzinə müraciət edir. Mən toxucuq istəyirəm, yaratmaq istəyirəm ki, sabah gələncəndə ailə quranda çətinli olmasın. Və mən qulçuq tutmayı bir ay, iki ay bilmirdim. Bir aydan sonra gördüm ki, artıq mən bunu bilirəm. Babək bir müddətdən sonra qızıl güllər, şal, ürək və digər müxtəlif əşyalar toxumağa başlayır. Eyni zamanda peşə məktəbinin musiqi dərslərinə qatılan gənc özünü aktyor kimi də sınayır. 9 may qələbə gününə həsr olunmuş tamaşada oynadığı roluna görə böyük tamaşaçı rəğbəti qazanan Babək Ankaraya, daha sonra Antaliyaya dəvətlər alır. Kəndin bütün cahallarını ona tamaşa edəcək, o başına. Sakin, sakin. Buna bax sən indi də. Gəl görüm, işimizi gör. Tanınam axı. Ədə 5-ni almışsan, nə 5-ni alıb boşamışsan? Gəl görüm. Babəkə bu işdə həmişə dəstək olan Veravul kənd klubunun müdiri Ağadadaş Əliyev olub. Babək bir gənc olaraq bütün Azərbaycan gəncliyinə sanki bir mesaj göndərdi ki, həyat çətinliksiz olmur. Lakin bütün bu çətinliklərə qalib gəlmədən ötəri güclü qüvvəyə malik olmaq, qarşıya inamla baxmaq lazımdır. Mən bacardığım qədər həmişə dəstək olmuşam və bundan sonra da çalışacağım ki, Babəkə və Babək kimi gənclərə dəstək olaq. Gənclərimə arzum budur ki, ruhdan düşməsinlər, çalışdığı qədər işləsinlər və bizə baxıb ibrət götürüb. Babəkin ruh yüksəkliyi və mübarizliyi Tanrının insanlar üçün yaratdığı bir ibrət məktəbidir. Öz əməyinlə gəlir qazanmaq istəyən Babəkin yalnız bir istəyi var. Toxuduğu əşyaların satışının təşkilində ona dəstək olmaq. Pərvanə Əliyeva, Könül Həsənova, Eldəniz Qurbanov, Lənkəran.